Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Jurnalist Elvin İlxan ve müğənnin Nuran Məmmədov ağır qəza keçiriblər. Milli Az bizim media istinadən xəbər verir ki, onlar akşam saat 22:00 radələrində Axundov kitabxanasının yanında piyada keçidindən keçərkən sürətlə şütüyən Mercedes markalı avtomobil tərəfindən vurulublar. Müxtəlif ağır bədən xəsarətləri alan Elvin ve Nuran təcili şəkildə özəl klinikaların birinə yerləşdiriliblər. Hazırda Elxan ve Nuran Məmmədov həkim nəzarətindədirlər.